Müharibəyə son qoymaq üçün Ukraynanın ağır silahlar baxımından bərabərliyə ehtiyac var. Bunu Ukrayna prezidentinin köməkçisi Mikhail Podolyak öz Twitter hesabında yazıb. Fikrini konkretləşdirən Ukrayna rəsmisi 1000 ədəd özü yeriyən artilleriya qurğusu, 300 reaktiv yayılım atəşi sistemi, 500 tank, 2000 ədəd zirehli texnika, 1000 drona ehtiyac olduğunu bildirib. Podolyak Ukraynanın müdafiə nazirlərinin kontakt qrupunun qərarına böyük ümidlər bəslədiyini vurğulayıb. Ötən gün prezident Vladimir Zelenski də oxşar çağırış edərək müasir raket əleyhinə müdafiə sistemlərinə ehtiyacı olduqlarına diqqət çəkmişdi. Terror. Severodonetskin 70%-dən çoxu Rusiya qoşunlarının nəzarəti altındadır. Şəhərdən kütləvi təxliyə və bura humanitar yüklərin gətirilməsi mümkün deyil. Bu sözləri Luqansk vilayət administrasiyasının rəhbəri Sergey Qaydayı deyib. O qeyd edib ki, hər gün cəmi bir neçə nəfəri çıxarmaq mümkündür. Qaydayı azot zavodunda 500-ə yaxın Severodonetsk sakininin qaldığını, onlardan 40-ının uşaq olduğunu bildirib. Onun sözlərinə görə sənaye zonası iri kalibrli artilleriyadan atəşə tutulur. Lakin Azov zavodundakı sığınacaq Mariupolda Azovstalda olduğu qədər möhkəm deyil. Ukrayna ordusunun baş qərargahının yaydığı məlumata görə Severodonetskdə Rusiya qoşunları Ukrayna silahlı qüvvələrinin bölmələrini şəhərin mərkəzindən sıxışdırıb çıxarıb. Şiddətli döyüşlər davam edir. Вооруженные силы Российской Федерации продолжают специальную военную операцию на Украине. Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə isə Donetsk yaxınlığında dəmir yol stansiyasına yüksək dəqiqlikli raketlər vasitəsilə zərbələr endirilib. Nəticədə xeyli sayda silah sursat, o cümlədən Amerika Birləşmiş Ştatları və Avropadan göndərilmiş silahlar məhv edilib. Həmçinin qeyd olunur ki, Lisiçansk ərazisində Zenit raket kompleksi vasitəsilə Ukraynaya məxsus radiolokasiya stansiyası sıradan çıxarılıb. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.